Efirimizə davam etməsini heç istəmədiyimiz bir xəbərlə davam etdiririk. Söhbət koronavirus kabusundan gedir. Açığı biz də yorulmuşuq təqdim etməkdən, siz də yorulubsuz eşitməkdən. Amma nə edə bilərik ki, qaydalara biganə yanaşanların sayəsində yoluxma statistikasında hələ də müəyyən göstəricilər var. Hətta kəllə çarxı qalxıb desək, yanılmarıq bugün üçün. Azərbaycanda koronavirus infeksiyasına 608 yeni yoluxma faktı qeydə alınıb, 128 nəfər müalicə olunaraq sağalıb. Analiz nümunələri müsbət çıxmış 5 nəfər vəfat edib. İndiyə də ölkədə ümumilikdə 238.383 nəfər koronavirus infeksiyasına yoluxub, bunlardan 230.244 nəfər müalicə olunaraq sağalıb, 3.262 nəfər vəfat edib, aktiv xəstə sayı 4.877-dir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 10.503 test aparılıb.